when she was 22. The future looked bright. Gözəl gəlinliklər məkanı Estelita yenə də orijinal, dəbli və yaraşıqlı libasları ilə qarşınızdadır. Bu məkandan seçim edənlər gəlinlərin ən gözəli, ən xoşbəxti olacaq. Çünki libasların hər biri toy günü gənc qızları əsrarəngiz gözəlliyə bürüyəcək qədər şəhanə biçilib. Libasların zərifliyi insanı sanki şirin yuxuya qərq edir. O yuxudan ayılmağı isə heç kəs istəmək. Bir-birindən möhtəşəm, cazibədar, sevimli libaslara sahib olmağı kim istəməz ki? Bax, bu istəyinizi reallaşdıracaq yeganə məkan məhz Estelita Moda evidir. Swarovski daşqaşlar isə libaslara bir başqa parlaqlıq bəxş edir. O önəmli gününüzdə dan ulduzu kimi parlaq və əl çatmaz olacağınıza əmin ola bilərsiniz. Xoşbəxtlikdən işıq saçan gözləriniz bu sözlərin əyani sübutu olacaq. It's not a She thinks about it, it brings her to tears. Cause all she wants is a boyfriend, she gets one night stands. She's thinking, how did I get here? I'm doing all Moda evindən məşhur brend parçalar da əldə edə bilərsiniz. Bəyənib seçdiyiniz parçadan əsrarəngiz libaslar tikdirmək fikrində olsanız, bu işi çəkinmədən modelyer dizayner Stella xanıma həvalə edin. Əmin olun ki, getdiyiniz ziyafətlərdə gecə libasınız gördüyünüz gəlinliklər kimi heyran edici olacaq. Çünki Stella xanımın bacarıqlı əlləri yalnız gözəl işlər yaratmağa qabildir.